Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şer yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Müğənnə Aynur Dadaşovanın atası İbrahim Dadaşovun səhhəti daha da pisləşib. Biri az xəbər verir ki, ağlayaraq Lent azı açıqlama verən ifaçı bildirib ki, atasının vəziyyəti yaxşı deyil, atam can üstədir. Həkimlər gəldilər, dedilər ki, daha heç nə edə bilmərik. Onu bu vəziyyətdə qoyub heç yerə gedə bilmərəm. Getsəm ona nəsə olsa, sonra özümü bağışlaya bilmərəm. Qeyd edək ki, ifaçının atası dekabrın 28-də kliniki tibbi mərkəzə yerləşdirilmişdi.